Ümumən nəzərə alsaq ki, birinci oyundur və səfərdə Neftçi kimi komanda qarşı oynayırdıq. Onlar üçün də bu günləri qələbə qazanmaq nə qədər önəmli idi, nə qədər istəkli idilər. Biz onu başa düşürdük, anlayırdıq və o yüzden də biz də oyuna çox ciddi hazırlaşmışdıq. Başa düşürdük ki, bu strateji bir oyundur. İlk hissə daha çox taktiki mübarizə getdi meydanda. İkinci hissədə komandalar daha sürətli, daha açıq oynamaya başladı. Gol epizodları yaratmaya çalışırdılar, yaradırdılar. İkincisi daha baxımlı, daha maraqlı alındı. Yaxşı epizodlarımız oldu ki, hansında biraz son vuruşları dəqiq olsaydıq, bəlkə də bugün buradan 3 xalla da ayrıla bilərdik. Amma ümumən götürsən futbolçunun mübarizəsi, istəyi, inamlı oyunu məni qane elədi. Artıq növbəti oyunlara hazırlaşacaq inşallah. Sual var. İrvan. Rəşid bəy, sual bir müqayisə aparmaq istəyərdim. Mövsümün gedişində kubok və çempionatdakı Neftçiyə qarşı oyun daha çətin idi, yoxsa bugünkü oyun daha çətin gəldi sizə? Yox, təbii olaraq bugünkü oyun daha çətin keçdi bizim üçün. Kubok oyunu bugün Neftçi daha aqressiv pressing tətbiq edirdi. Aydın məsələ idi. Təcrübəli məşqçi Vermidov yetərincə vaxt oldu ki, bu oyuna hazırlaşsın. Bunu gözləyirdik, buna hazır idik. Təəssüf olsun ki, meydança su sistemi işləmirdi, meydança sulanmamışdı və düşünürəm hər iki komandanın oyunçularının oyun sürətinə təsir edirdi. Və hər iki komanda diqqət yetirsəz, pressing altına düşdükdə dərhal uzun ötürmə axtarırdı. Amma halbuki bilirik, hər iki komanda arxadan oyun quruculuğu sevir və bir neçə dəfə top tikilər oldu. Ondan sonra futbolçada biraz inamsızlıq yarandı və biraz o amildə oyunun gedişatına təsir elədi. Amma belə kubokdakindən bugün daha çətin idi. Buyurun. Rəşid bəy, Rüfət Abdulazadənin təlim məşq toplanışına qoşula bilməməsi, uzun müddət oyun praktikasının olmaması özünü toparlamağında nə dərəcədə təsir edəcək komandaya uyğunlaşmaq? Çox istərdik ki, Rüfət hazır olsun indi, amma başa düşürdük ki, son turlarda az çıxış eləmişdi əvvəlki klubunda. Çox istərik təlim məşq toplanışı da bizdən olsun, amma müəyyən problemlərə görə bizdən ola bilmədi. O da onu biraz geri atır, amma indi yavaş-yavaş artıq məcbur olub rəsmi oyunlarda oyun praktikasını bərpa eləyib, formasını yığıb, düşünürəm ki, komandamıza fayda olacaq bir oyuncudur. Sual. İrvan. Rəşid bəy, ümumi bir sual vermək istəyirdim, Zirə də bura daxil. Əvvəlki illərdə adətən qış transfer pəncərəsində klublarımız aktiv oldu, amma bu mövsüm indi karvana çıxmaq şərtlə digər komandalar o qədər də aktiv deyil. Bunun nə ilə əlaqələndirsə ola bilərmi? Klublarımız qışda səhv eləmək istəmirlər oyuncu seçimində, ona görə ehtiyatlı davranırlar, yoxsa heyət hər bir klubda genişdir, yəni çox da ehtiyac olunur futbolçu transferinə? Buna bir çox səbəblər ola bilər. Səbəblərdən biri odur ki, komandalar yetərincə yay transfer pəncərəsində transfer ediblər və transferə ayrılan maliyyəni xərcləyiblər. Digər tərəfdən müəyyən rüsumlar var ki, artıq 12-15-ci legionerdən sonra baxırsan ki, ödəmələr eləməlisən və önümüzdə də 4 ay, 5 ay qalır. Qərar verəndə o da qərara təsir edir. Digər tərəfdən də bazarda qıtlıqdır. Ümumən istər yay, istər qış və günü-gündən də bu pisə doğru gedir. Çünki futbol dünyada inkişaf eləyir və gündə hər il eşidirik ki, yeni bir hardasa çempionatda fəallıq var, pullar artdı, legionerlər ora üst tutdular və bu baş verdikcə də daha da çətin olur seleksiya eləmək, istədiyin legionerləri klublara cəlb eləmək. Bu tək Zirə və yaxud Neftçi yox, bütün klublar bu dəqiqə dünya futbolunda futbolçularla bağlı qıtlıq var. Sizə bir çox böyük klubların misallarını gətirərəm. O klublarda oynayan qapçılar və yaxud stoperlər baxırsan ki, o klublar hara, o oynayan oyuncular hara, amma başa düşürsən ki, bazarda qıtlıqdır. Ümumən futbol çox irəli getdi, çox inkişaf elədi, amma bazarda belə deyək də məhsul o qədər yetərincə deyil. Sual var. Anladım. Rəşid bəy, Zirə bugün Neftçi ilə qarşılaşmaya qələbə qazanmaq üçün gəlmişdi, yoxsa heç-heçəyə? Zirə qələbə qazanmaq istəyirdi. 3 xal qazanmaq istəyirdi, amma başa düşürdü ki, qarşımızdakı Neftçidir.
və çox təcrübəli bir məşqçi dəvət ediblər. Bilirdik ki, 3 həftə, 4 həftədə artıq vaxtı var komandanı bizdən oyuna hazırlasın. Heyətində çox yaxşı futbolçular, keyfiyyətli oyunçular və o yüzdən də biz mütləq şəkildə qələbə qazanmaq istirdik, amma ümumən indi oyunu təhlil eləsən, gözün qabağında canlandırsan, turnir cədvəlini nəzərə alsan, ümumən heç isə bizim üçün pis nəticə deyil. Komandanızın turnir cədvəlində 3-cü pillədə olması sizi razı salır? Bəli, razı salır.